Prezident İlham Əliyevin fərmanı ilə yaradılan vahid əlaqələndirmə mərkəzləri, şəhid ailələri, xəsarət alan hərbi qulluqçular və əlilliyi müəyyən edilən şəxslərin müraciətləri üzrə fəaliyyət göstərəcək. Bir sıra dövlət qurumları, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Səhiyyə Nazirliyi, Müdafiə Nazirliyi, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti, Yerli İcra Hakimiyyəti Orqanları, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Dövlət Sığorta Kommersiya Şirkəti də bu layihələrə qoşulacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi isə burada əlaqələndirici orqan qismində çıxış edəcək. Hansısa tibbi müəssisəyə göndəriş ola bilər, hərbi bloka aid məsələlər daha çox hansısa araçların alınması və ya vəsiqələr və ya orden və medalların alınması üçün müraciətlər ola bilər. Amma eyni zamanda müharibədə əlilliyi təyin edilmiş və ya xəsarət almış şəxslərin sosial ödənişləri üçün də müraciətləri qəbul edəcək. Yəni, buradakı xidmətlər yalnız arayışların verilməsi deyil, eyni zamanda tibbi xidmətdən alınması üçün göndərişlər olacaq, sosial ödənişlərin həyata keçirilməsi üçün, sığorta ödənişlərin həyata keçirilməsi üçün və ya məlumatların dəqiqləşdirilməsi və ya cavablandırılması xarakterli xidmətlər olacaq. Süründürməçiliyi, vaxt itkisini aradan qaldıran bu qaydalar həssas qrupun nümayəndələri üçün əlverişli olacaq. Çünki onlara göstərilən 41 xidmət bir məkandan 7 qurum tərəfindən idarə olunacaq və çatışmazlıqlar aradan qaldırılacaq. Onlar artıq bir neçə qurumun, belə deyə də, nümayəndələrinin birləşdiyi bir mərkəzə yaxınlaşdıqda həmin o qüsuru aradan qaldıra biləcəklər. Bu yaradılacaq mərkəzlər növbəli şəkildə ilkin mərhələdə Bakı şəhərində dost mərkəzlərində təşkil olunacaq. Hazırda 4 dost mərkəzi Bakının 10 rayonunu əhatə edir. Yaxın gələcəkdə əlavə yeni dost mərkəzdən açılması nəzərdə tutulur. Xidmətlər 3 istiqamət üzrə aparılacaq. Biri birbaşa yerində göstərilən xidmətlər, ikincisi səyyar formada göstərilir. Üçüncü də xidmətlərin növlərindən asılı olaraq çağrı mərkəzi vasitəsilədir. Əgər müraciət edən şəxslər, tutalım ki, yaralı kontingentdəndir və ya hər hansı bir səbəbdən onların bu mərkəzlərə gəlməsi məhdudlaşıbsa, onlar çağrı mərkəzinə müraciət edərək, növbə götürərək səyyar şəkildə bu xidmətlərdən faydalana biləcəklər. Qeyd edək ki, görülən işlərin nəticəsi barədə ildə 2 dəfə ölkə başçısına məlumat veriləcək.